mən Pərviz Beyləqanlı. Bu rəvayətimi Seymur qardaşımızın adından 2-ci Qarabağ döyüşlərində şəhid olan Hüseyn qardaşımızın xatirəsinə həsr edirəm. Yenə kədərlidir ürəyim, düz deyim, bir şəhid haqqında sizə söz deyim. Seymur qardaşımızın istəyi ilə sizə danışım Hüseynin taleyindən. Qulaq asın biraz qaydım əvvələ, şəhidimizin taleyi yazılır belə. 1991-ci ildə avqust ayı yazarlanan fəsildə, 25-i gözünü açır həyata, gəlişi ilə sevinir ana ilə ata. Doğru görən qava qəsəbəsində, anadan olub müəllim ailəsində. Hüseynə hamı göstərir marağı, evin tək oğlu idi yanan çırağı. Fikirlərimi izah eyliyim yenə, qardaş idi iki bacının bir dənə. Nəysə fikirlərimi edim müxtəsər, bu ailədən uzaq olur qəm kədər. Hamını cəlb edirdi uşaqlığından, sizə danışım hələm qoçaqlığından. Zaman çatır qədəm qoyur məktəbə, çatmaq üçün istədiyi məhsəbə. Savadlı idi yaxşı dərs oxuyurdu, atası onunla hər an qürur duyurdu. Dərslərində ələ alır qiyməti, müəllimlər eyləyirdi diqqəti. Məktəb illərini verməyir boşa, sinif yoldaşları ilə hər gün qoşa. Ədəblə ərkanla məktəbə getdi, səliqə səhmanla məktəbə getdi. Vaxt yetişir 11 il keçir yəni, vardı sözümün ardı dinləyin məni. Xidmət üçün dövlətinə millətə, zaman çatır gedir hər bir xidmətə. Dövlətinə əla xidmət edirdi, çasda hamı xətrini istəyirdi. Sumqayıtda nasosunu da tab orada, hər bir xidmətini başa vurdu orada. Sağ salamat qayıtdı ünvanına, ana vətəni doğma Beyləqanına. Hüseyni sevinclə qarşılayırlar, gəlişinə gözəl məclis qururlar. Bunu eşidən bütün tanış el oba, cəm olurlar bütün qohum əqraba. Hüseynə xoş arzular diləyirlər, ata-anıya gözün aydın deyirlər. Qulaq asın dinliyin ey millətim, söhbət edim davam edir rəvayətim. Bir neçə müddət də keçir nəhayət, Qarabağda gərgin olur vəziyyət. 30 ildir çəkir xalq məziyyəti, vətənə vardı Hüseynin məhəbbəti. Vətənə olan sevgi məhəbbəti ilə, istəyirdi etdi xidməti ilə. Borcunu qaytarsın ana torpağa, bağlı idi o üç rəngli bayrağa. Müddətdən artıq yazılır hərbiyə, deyir vətənə xidmət etməyim niyə. Yazıldı en saylı hərbi hissiyə, can atırdı getsin öncə diyə. Hüseyn edir xidmət Azərbaycana, ana yurdu cənnət Azərbaycana. Bir müddət xidmət edəndən sonra, böyük bir sücayət edəndən sonra. Vaxt yetişdi, zaman da gəldi çatdı, gözlədiyimiz o anda gəldi çatdı. Şəhidimiz Hüseyn zəfər yürüşünə, İkinci Dağlı Qarabağ döyüşünə. Çəkinmədən cəsarətlə gedibdi, öz hünərin düşmənə göstəribdi. Füzuli uğrunda gedən döyüşdə, zəfər adlandırdığımız yürüşdə. Döyüşübdü igid kimi, nər kimi, can qoyubdu o vətən pərvər kimi. Məhv eləyib erməni alçaqların, endiribdi qondarma bayraqların. Onu tanıyanlar tanıdı şir kimi, vətənə bağlı igid komandir kimi. Hüseyn çəkilməyibdi ön cəbhədən, bu cür igid çıxıb bizim bölgədən. Davam eləyir rəvayətim birbaşa, qəhrəmanlığı yazıldı yaddaşa. Qürürdür onun cəsarəti.
cəsarətindən, yəni ki Cəbrail istiqamətindən. Döyüşə daxil olur igid qardaşım, fəxrimizdir qəhrəman vətəndaşım. Ali baş komandan əmri gəldi, gərək bugün Cəbrail azad olsun. Bütün bu millətin könlü şad olsun, Cəbrailin azad olunmasında, yəni ki Cəbrailin alınmasında. Hüseynin döyüş olubdu xidməti, dillərə dastan olub şücayəti. Düşmənə divan tutubdu qardaşım, böyük zərbələr vurubdu qardaşım. Oktyabr ayının 9-unda vətən üçün keçibdi şirin canından, torpağa qarışıbdı şəhid qanından. Şəhidliyin zirvəsinə ucaldı, ana vətənin haqqı ona halaldı. Həmən ki gün Hüseynin ümmanına, nəşi gəlir doğma beylaqanına. Şəhidimizi torpağa tapşırırlar, büküb üzrəyini bayrağa tapşırırlar. Ey zaman, diqqət eylədiz sözə, şəhidimiz igid Hüseyindən bizə. İkiz övladı qaldı yadigar, Fatimə ilə əlidir bizə iftixar. Fəxr eləsinlər ataları şəhiddir, bizlər üçün qəhrəmandı igiddir. Deyir Allah şəhidlər ölməz heç vaxt, şəhid varsa vətən bölünməz heç vaxt. Şəhidlərə qəni qəni rəhmət deyək, ruhlarına bir salavat söyləyək. Hüseyni biz unutmarıq heç zaman, igidlərlə fəxr eləyir Beylaqan. Hüseyni biz unutmarıq heç zaman, igidlərlə fəxr eləyir.